daldal 16 gün aç sus öz müqəddəs yurdum kəndim Kəlbəcəri ziyaret edirəm. Məndən ötəri Kəlbəcər şapılar ikinci Məkkə Mədinədir. Asyarov Diligam ermənilər tərəfindən Kəlbəcərdə öz anasının qəbrini ziyarət edərkən oğurlanıb. Atam oğurlanarkən 95 kiloqram idi, indi isə 45 kiloqramdır. Bizim ailəmiz pis vəziyyətdədir. Atamın səhətində çox ciddi problemlər yaranıb. Ürəyində, belində, başında şiddətli ağrılar var. Sizin hamınızın evlatlarınız var və axşam saatlarında siz öz evlatlarınızla vaxt keçirirsiniz. Mən də öz atamı görmək istəyirəm. Olunmasam gələn bu vaxtı görüşənə kimi Əlvida Kəlbəcər şapılar mənim gözəl vətənim Kəlbəcər kahalar